Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Təharrav leylətəl qadr. Qədir gecəsini izləyin. Qədir gecəsini axtarın. Yəni Qədir gecəsindən qəflətdə qalmayın. Uca Allah buyurur ki, İnna ənzəlnəhu fi leylətil qadr. Biz Qur'anı Qədir gecəsində nazil etdik. Və digər ayədə buyurur ki, İnna ənzəlnəhu fi leylətil mübarəkə. Biz Qur'anı mübarək, bərəkətli bir gecədə nazil etdik. Və İmam Nəsai rahmehullah rəvat etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bu ayda elə bir gecə var ki, 1000 aydan xeyirlidir. Və onun bərəkətindən məhrum olan adam həqiqi mənada məhrum olandır. Uca Allah buyurur ki, Leylətül Qadr, Qədir gecəsi, yəni qədərin yazıldığı gecə, yəni şanı, əzəmətli olan gecə, xayrun min əlfi şəhr, 1000 aydan daha xeyirlidir. Yəni içində Qədir gecəsi olmayan 1000 aydan daha xeyirlidir. Və Ayşə anamız Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki, ey Allahın Rəsulu, əgər mən Qədir gecəsinə təsadüf etsəm, yəni Allah məni o gecəyə müvəffəq etsə, mən nə dua edeyim, Allahdan nə istəyim? Və Allah Resulü aleyhissalatu vesselam Ayşə anamıza kiçik bir dua öyrədir. Deyir ki, de ki, Allahümmə innəkə afuvvun tuhibbul affə fa'fu anni. Allahım sən bağışlayansan, bağışlamağı sevənsən və mənə də bağışla. Fikir verin duaya. Balaca dua olsa da, lakin demək olar duanın bütün ədəblərini özündə cəm edib. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm Ayşə anamıza mücərrəd olaraq bir dua öyrətməyib. Həm də Allahdan necə bağışlanma diləmək lazımdır, mömin Rəbbinə necə dua etməlidir, həm də bunun ədəbini öyrədib. Duanın əvvəlinə fikir verir. Allah Resulü aleyhissalatu vesselam Ayşə anamıza demədi ki, Qədir gecəsində Allahdan bağışlanma dilə. De ki, Allahümmə fa'fu anni, Allahım məni bağışla. Yox. Dedi ki, denən ki, Allahümmə innəkə afuvvun. Allahım sən bağışlayansan. Deməli, bu duanın ədəblərindəndir. Ki, dua eləyən Allah azza və cəlləyə onun adlarıyla, sifətləri ilə yönəlsin. Çünki əl-afuv Allah azza və cəllənin adlarındandır. Və Allahdan bağışlanma diləyən birinci Allahın bu adı ilə Allaha yönəlir.